2 mərtəbə çıxarışdır. Yəni torpağın çıxarışı var, qaz işığı yiyəsi tərəfindən təmin olunacaq. Su artezyan quyu suyu o da veriləcək. Evimiz sot yarımın içindədir. Gördüyünüz kimi evimizin çöldən görüntüsüdür. Şambo qazılıb, üstü betonlanıb. Birinci mərtəbənin özü 5 daş kürsülüdür, təməl betondur. 1 ilə 2 arasında kəmər beton da var. Evimizin hər iki mərtəbəsi koridor sistemlidir. 2 otaq, 1 mətbəx. Aşağıda 3 otaq, yuxarıda 5 otaqlı. Sonuna katına qədər vurulub. Plus da ki, hər iki mərtəbənin polovoy taxtaları yiyəsi tərəfindən təmin olunacaq. Evimizin satış qiyməti 48 min manata. Çox gözəl bir fürsət, əla bir qiymət təklif olunub bizə. Biz də sizlərin təqdimatına gəlmişik bura. Keçid edək evimizin daxili ilə tanış olaq. Gördüyünüz kimi birinci mərtəbəyə daxil oluruq. Belə bir koridor, sanitar sanuzel. Orada nəzərdə tutulub, forçka yeri də qoyulub. Buradan pilləkan falan. İndi alan şəxs özünə görə gözəl bir dizayn verib təmir eləyə bilər. İstəyən burada 5 otaq da çıxarda bilər, 6 otaq da çıxarda bilər mətbəxdən əlavə. Burada bir otaqdır. Burada evimizin ikinci bir otağı, mətbəx hissəsi, yuxarıda da həmçinin 3 otaq. 48 min manata. Qəsəbə binə Saxvozda 190 nömrəli marşruta yaxın, Ələkbər marketə yaxın, əsas yoldan 300-400 metr məsafədə real alıcı ilə danışıb razılaşmaq əlbəttə ki olar. Əlavə məlumat üçün səhifədə əlaqə nömrələrimiz var.